Tanrı bize güc versin. Tanrı bize milli gayret versin. Torpaqlarımızı düşmən tapbağından azad edək. Tanrı bize Latına, Şuşaya ayaq atmağı, Latında Şuşada yaşamağı nəsib etsin Tanrı. Biz əslən Latınlanıq, dağlardan gəlmişik. Biz nəslimizi, kökümüzü unutmarıq. Biz Latın üçün, Şuşa üçün döyüşürük hər gün. Bugün Latına gedə bilmirik, amma mən onun üçün hər gün vuruşuram, hər gün döyüşürəm. Tanrı mənə, şəxsən mənə qismət etsin, mən Latında olum.